Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasında xəbərlərin vaxtıdır. Studiyada mən sizin Leyla Cavadlı. Ən son və dəqiq məlumatları sizə çatdıracağıq, lakin əvvəlcə anonslar. Azərbaycanda yeni tədris ili başladı. İlk zəngin sədası Şuşa, Xankəndi və Xocalıda da eşidildi. Bakıdan Şuşaya müntəzəm avtobus reysi açıldı. Aralıq dayanacaqlar Xocalı və Xankəndidə olacaq. Fransadan Ermənistana növbəti yardım. 29 milyon avro ayrılacaq. Dövlət qurumlarına və vətəndaşlara qarşı kiber hücumların sayı kəskin artıb. Cinayətkarlar daha mürəkkəb metodlardan istifadə edirlər. Dövlət xidməti xəbərdarlıq etdi. Daşqın 281 nəfərin həbsxanadan qaçmasına şərait yaratdı. Bu necə mümkün oldu? Bəli, ölkəmizdə yeni tədris ili başlayıb, bugün paytaxt məktəblərində ümumilikdə 513.698 şagird yeni dərs ilinə başlayıb, onların 46.098-i birincilərdir. İndi biz 20 saylı məktəb liseyə bağlanırıq. Əməkdaşımız Ayşən Cümüşüdova ilk dərs gününün təəssüratlarını bizimlə birbaşa bağlantıda bölüşəcək. Ayşən, buyurun, eşidirik sizi. Orada necə dap hava? Bəli, sevinç dolu həyəcan artıq bir az daha artıb. Çünki ilk zəng çalındı və birincilər artıq siniflərinə qədəm qoydular. İlk dərslərinə başlayırlar. Müəllimlə tanışlıq, dostları ilə tanışlıq, rəngarəng ab-hava onları əlbəttə ki, cəlb edir. Göründüyü kimi artıq hər biri part arxasında əyləşib. Həyəcanlıdırlar, sevinçlidirlər. Ancaq bir o qədər də aralarında ilk addımlarından qorxanlar, sevinç gözyaşları tökənlər də var. Hətta bir məqama diqqət etmək istərdik ki, bax, valideynlər də hər biri həyəcanla, bax, belə qapıdan öz övladlarını izləyirlər. Onu vurğulayaq ki, məhz bu il ümumtəhsil məktəbləri üzrə 132 mindən çox şagird birinci sinifə qədəm qoyur. Artıq Respublikamızın hər bir bölgəsində ilk zənglər çalındı və şagirdlər məktəbə daxil oldular, ilk dərslərinə başladılar və həyatlarının ilk qədəmlərini, ilk uğurlu addımlarını atdılar deyə bilərik. Baxın, necə həyəcanlıdırlar, hər biri rəngar rəngdir. Hər birinin üzündə bir təbəssüm, bir sevinç var. Əlbəttə ki, həyəcanlıdırlar. Çünki ilk dəfədir bəlkə də valideynlərindən ayrı şəkildə yeni həyata qədəm qoyurlar. Bildiyimiz kimi, bugün 132 mindən çox şagird birinci sinifə qədəm qoydu və xüsusilə vurğulayaq ki, artıq torpaqlarımız işğaldan azad olunduqdan sonra ilk dəfədə Xocalıda bugün ilk zəng çalınacaq. Artıq biz Zəngilanda, Laçında ilk zəngləri eşitdik. İlk təbriklər, ilk həyəcan dolu o qədəmləri gördük. Bugün isə artıq Xocalıda bu zəng çalınacaq. Çox sevindiricidir ki, və bu mərhəli şəkildə davam edəcək. Göründüyü kimi rəngarəng kadrlardır və biz çalışacaq ki, qarşıdakı vaxtlarda daha belə rəngarəng görüntülər sizlərə təqdim edək. Hələ ki, bizdən bu qədər. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Ayşən, sizə yeni tədris ilinə başlayan hər kəsə uğurlar arzu edirik, yolları açıq olsun. Yeni tədris ilində yeni məktəbdə dərsə başlayanlar da var. Belə ki, Axstafa rayonunda Qasımov adına Zəlimxan kənd orta məktəbi Heydər Əliyev fondunun dəstəyi ilə yararsız vəziyyətdən tamamilə yeni bir mərkəzə çevrilib. Yenidən inşa olunan məktəbdə 220 şagirdlik yer var. İndi ətraflı məlumat üçün Axstafaya bağlanırıq. Əməkdaşımız Xaliq Qurbanlı bizə məlumatları çatdıracaq. Buyurun, eşidirik sizi. Bəli, qeyd etdiyiniz kimi, bugün ölkəmizdə bilik günü qeyd olunur və bu münasibətlə Respublikamızın müxtəlif şəhər və rayonlarında, eləcə də yaşayış məntəqələrimizdə məktəblərimiz məktəbə gedirlər və xatırladım ki, biz hal-hazırda yeni tədris ilini yeni məktəbdə ilə qeyd edən Axsafa rayonunun Zəlmixanlı kənd orta məktəbindəyik ki, bu kənd orta məktəbi də Heydər Əliyev fondunun dəstəyi ilə inşa olunaraq bu il istifadəyə verilib. Xatırladım ki, məktəb binası 12 sinifdən ibarət olmaqla 220 şagird yerlikdir və bu məktəb binasında müasir fizika, kimya laboratoriyaları, informatika, hərbi təlim, tibbi əmək təlimi otaqları, kitabxana, yeməkxana, aktiv idman zalları, açıq idman meydançası kimi infrastruktur yaradılaraq məhz məktəblərin eləcə də pedagoji heyətin istifadəsinə verilmişdir. Ümumilikdə Axstafa rayonunda yeni tədris ilində daha hansı yeniliklər var? Bununla bağlı biz ətraflı məlumatı Təhsil Nazirliyinin Axstafa rayonu üzrə nümayəndəsi Mədəd Zeynalov məlumat verəcək. Buyurun.
Məlumat üçün deyim ki, Əksəfa rayonu üzrə 38 ümumi təhsil müəssisəsi fəaliyyət göstərir. 38 ümumi təhsil müəssisəsində 12 mindən çox şagird təhsil alır. Bunların şagirdlərin təhsili ilə 1300-dən çox pedaqoji heyət fəaliyyət göstərir. Həmçinin bu tədris ilində Əksəfa rayonu üzrə birinci siniflərə 1000 nəfərdən çox şagird məktəblərdə ilk addımlarını atırlar. Bu tədris ilində Əksəfa rayon Zəlimxan kənd tam orta məktəbi dövlətimizin və Heydər Əliyev fondunun dəstəyi ilə yenidən tikilərək şagirdlərimizin istifadəsinə verilmişdir. Həmçinin Köçvəlli kənd tam orta məktəbi modul tipli olaraq tikilərək şagirdlərimizə verilmiş. Həmçinin Aşağı Kəsəmən kənd tam orta məktəbi cari təmir olunaraq şagirdlərin istifadəsinə verilmiş. Məlumat üçün deyim ki, yeni məktəb binalarının tikilməsi 500-dən çox şagirdin, həmçinin 200-dən çox pedaqoji heyətin iş fəaliyyətinin daha da yaxşılaşdırmasına xidmət edir. Təşəkkür edirəm. Xatırladaq ki, Zəlimxan kənd orta məktəbi 1930-cu ildə, ikinci korpus isə 1988-ci ildə inşa olunmuşdur və uzun müddət fiziki köhnəlməyə məruz qalan məktəbdə tədrisin keçirilməsi heç də ürək açan deyildir. Bunu nəzərə alaraq Heydər Əliyev fondu tərəfindən qeyd etdiyimiz kimi məktəb tam şəkildə müasir invertorlarla təmin olunaraq bugündən Zəlimxanlı kənd orta məktəbinin həm şagirdlərinə, eləcə də pedaqoji heyətinin istifadə dəstəyə verilmişdir. Bizim hələ ki Aksafadan çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Xaliq sizə ən son məlumatlara görə. Biz isə davam edirik. Yaşad fondu məktəbin ləvazimatları layihəsini yenidən reallaşdırıb, şəhidlərimizin məktəbli övladlarına illik dərs ləvazimatlarından ibarət hədiyyə qutuları çatdırılıb. Ölkə üzrə 792 şəhidin 1365 məktəbli övladı üçün hədiyyə qutusu hazırlanıb. Qutulardan 38-i Naxçıvan Muxtar Respublikasında yaşayan məktəblilərə təqdim edilib. Bugündən Böyük Qayıdış proqramı çərçivəsində Bakı-Xocalı-Xankəndi Şuşa müntəzəm avtobus reysi istifadəyə verilib. İlk avtobus səhər saatlarında Bakı Beynəlxalq Avtovağzal kompleksindən yola çıxıb. Əməkdaşımız Vüsal Arifsoy da ilk reysin sərnişinləri arasındadır və ondan ən son məlumatları eşidək. Buyurun Vüsal, eşidirik sizi. Bəli, biz üzü Xankəndiyə doğru hərəkət edirik. Səhər saatlarına Bakı Beynəlxalq Avtovağzal kompleksindən məhz yola düşdük. Qeyd edim ki, məhz bu səfər illərdən sonra ilk dəfə reallaşır və Bakı, Xocalı, Xankəndi, Şuşa müntəzəm reys də həyata keçirilir. İlk olaraq biz Xocalıda dayanacaq, daha sonra Xankəndi, daha sonra sonuncu dayanacaq isə Şuşa olacaqdır. Qeyd edim ki, səhər ilk reys olmasına baxmayaraq, demək olar ki, biletlərin əksəriyyəti alınıbdır. Daha doğru desəm, demək olar ki, hamısı alınıbdır və çox xoş bir haldır ki, sənişinin yarısı demək olar ki, Qarabağ Universitetinin tələbələrdir ki, bildiyiniz kimi yaxın günlərdə artıq universitet tədrisi də başlayacaq və bununla bağlı artıq universitet tələbələr Qarabağa, Xankəndiyə gedirlər və ümumiyyətlə, indi hazırda operator Novruz sizə həm yolu göstərir, həm sənişinləri göstərir. Qeyd edim ki, sənişinlərimiz də çox sevincidirlər. Yəni, biz onların həm söhbət oluruq, onlar deyilər ki, həm əzəli, əbədi torpaqlarımızı görmək üçün çox səbirsizliklə gözləyir. Elə mən istəyirəm ki, yenə sənişimizdən bir də müsahibə alacaq. Salam xala, özünüz təqdim edin, zəhmət olmasa? Roza Nağıyeva. Roza xanım, hara gedirsiniz? İstiqamət haradır? Şuşaya gedirəm oğlum. Roza xanım, hansı hissə keçirsiniz? Bax, Şuşaya gedirsiniz. Çox sevincliyəm, çox şadam ki, mən neçə illərdən bəri həsrətində olduğumuz torpağımıza gedirik, ziyarətə gedirik. Neçə dəfə gedirsiniz, Roza xanım? Şuşaya iki dəfə getmişəm, amma indi Xankəndini də görəcəm, Xocalıdan da. Əvvəllər olmuşsunuz həmin ərazilərdə? Şuşada 4 il oxumuşam, 2 dəfə də torpaqlar alınandan sonra ziyarət eləmişəm. Şuşanız sizin üçün əhəmiyyət daha böyükdür o zaman belə ki? Bəli, ikinci vətənim hesab edirəm. Təşəkkür edirəm ətraflı məlumatınız üçün. İndi digər bir, qeyd edim ki, mənim yanımda yenə Qarabağ Universitetinin digər bir tələbəsi var. Özünüzü təqdim edin, zəhmət olmasa? Pənziyev Rauf. Rauf, hansı hissə keçirsən? Təbii ki, həyəcanlıyıq. Sizinlə qeyd etdiyiniz kimi, uzun müddətdən sonra iki dəfədir ki, Qarabağa yollanırıq avtobusla.
Və mənim də iki səfərimdir. Bu da daha böyük həyəcan qatır səfərimə. Qeyd etdim ki, reyslər hər gün müntəzəm olaraq Bakıdan çıxacaq və sərnişinlər onlayn qaydada biletlərini əldə edə biləcəklər və qiymətlər də olduqca münasibdir. Qeyd etdim ki, biz artıq yolun yarısını qət eləmişik və növbəti xəbər buraxışlarımıza biz də artıq Xocalıdan, Xankəndidən və Şuşadan birbaşa bağlantılar edəcəyik. Mənim bu sırada avtobusdan çatdıracaqlarım bundan ibarət idi. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik, Vüsal, sizə davam edirik. Bugün növbədən kənar parlament seçkilərinə yekun vurulacaq. Bununla bağlı Mərkəzi Seçki Komissiyasının iclasında Milli Məclisə növbədən kənar seçkilərin nəticələrinin yoxlanılması və yekun vurulması məsələsi müzakirəyə çıxarılacaq. Qeyd edək ki, seçkilərin ümumi yekunları haqqında protokol tərtib edildikdən sonra 24 saat müddətində Mərkəzi Seçki Komissiyası seçkilərin yekunlarının və nəticələrinin təsdiq olunması üçün müvafiq sənədləri Konstitusiya Məhkəməsinə təqdim etməlidir. Konstitusiya Məhkəməsi müvafiq sənədləri aldıqdan sonra 10 gün müddətində Milli Məclisə seçkilərin yekunlarının və nəticələrini yoxlayaraq təsdiq edəcək. Fransa Ermənistana 29 milyon avro ayıracaq. Bunu Fransanın Xarici İşlər Naziri Ermənistanlı həmkarı Ararat Mirzoyanla birgə keçirdiyi mətbuat konfransında deyib. O, həmçinin ölkəsinin rəsmi İrəvanla müdafiə sahəsində əməkdaşlığı davam etdirəcəyini, bu amilin regionda vəziyyəti gərginləşdirməyə yönəlmədiyini vurğulayıb. Onun sözlərinə görə Fransa Qarabağı könüllü tərk etmiş ermənilərə yardım məqsədi ilə 29 milyon avro ayıracaq. Rusiya-Ukrayna müharibəsi qarşılıqlı hava hücumları ilə davam edir. Xarkovda vurulan çox mərtəbəli yaşayış binasının dağıntıları altından bir nəfərin meyidi çıxarılıb. Şəhər meri Rusiya tərəfinin aviabomba ilə zərbə endirdiyini, nəticədə yanğın baş verdiyini bildirib. Son məlumatlara görə isə 42 nəfər xəsarət alıb. Ümumilikdə gecə saatlarında Rusiya hərbi qüvvələrinin Ukrayna ərazisinə 56 dronla hücum etdiyi qeyd olunur. Onlardan 53-ünü vurmaq mümkün olub. Əsas Kiyev vilayəti hədəfə alınıb. Bu, ayın əvvəlindən Kiyevə 8-ci dron hücumudur. Rusiya tərəfi isə Belqrad vilayətinin atəşə tutulduğunu açıqlayıb. Vilayət qubernatorluğunun yaydığı məlumatı görə 8 mülki şəxs yaralanıb, fərdi yaşayış evi və 15 avtomobil yanıb. İsrail qoşunlarının Qəzzaya hava və artilleriya hücumları davam edir. Anklavın mərkəzindəki Nüseyrət Qaşqın düşərgəsindəki bir evə endirilən aviazərbə nəticəsində azı 10 fələstinli həlak olub, bir neçə nəfər yaralanıb. Bu barədə Qətərin Əl-Cəzirə telekanalı məlumat yayıb. İsrail-Livan sərhədində də vəziyyət gərgin olaraq qalır. Hizbullah silahlıları Qolan təpələrində İsrailin hərbi bazasına hava zərbələri endiriblər. The Times of Israel-in məlumatına görə hücum zamanı iki pilotsuz uçuş aparatından istifadə edilib. Nəticədə bir neçə İsrailli hərbçi yaralanıb. Bəli, xarici xəbərləri davam etdirəcəyik. İndi isə ölkə gündəminə nəzər salaq. Bugün ölkəmizdə böyük gündür. Təbii ki, birincilər üçün ümumiyyətlə böyük gündür. Çünki onlar həyatlarında yeni mərhələyə qədəm qoyurlar, həyatlarında yeni səhifə açırlar. Ölkə üzrə 133 minə yaxın şagird birinci sinifə qədəm qoyub. Bu il ilklərlə də yadda qalıb. Sujetimiz var, izləyək. 2024-2025-ci tədris ilini digər illərdən fərqli edən isə Şuşa, Xocalı, Xankəndi şəhərlərində Laçının Suz kənd orta məktəbində 33 ildən sonra ilk zəngin çalınması olub. Bütövlükdə işğaldan azad olunmuş ərazilərdə 9 ümumi təhsil müəssisəsində tədris keçiriləcəkdir və bu məktəblərdə 1410 şagirdimiz təhsil alacaqdır. Onların 149-u birinci sinifə gedən uşaqlardır. Şuşa şəhəri bir nömrəli tam orta məktəbdə 119 şagird təhsil alacaq. 960 şagird yeri 3 mərtəbəli bina 5 blokdan ibarətdir. Burada tədris üçün hər cür şərait yaradılıb. Mən Şuşaya gəldiyimə, Şuşada olduğuma çox qürur duyuram.
sevinirəm ki, bir nömrəli məktəbdə oxuyuram. Bizim bugün ürəyimiz fərəh hissləri ilə doludur. Ona görə ki, biz bugün Şuşa şəhərinin balaca sakinlərini öz doğma yurtlarında, öz doğma məktəblərinə qədəm qoymasının şahidi oluruq. Paytaxt məktəblərində də ilk zəngin həyəcanı yaşanıb. Yeni tədris ilində şəhid İlqar İbrahimov adına 167 saylı tam orta məktəbdə ümumilikdə 2714 nəfər təhsil alacaq. Onlardan 208-ini birincilər təşkil edir. Mən birinci sinifə getmək üçün həyəcanlanıram. Sevinirsən, sənin artıq məktəbli yoldaşların var. Hə, təzə dostlarım olur məktəbdə. Hər gün dərsə gəlməyə həvəslənirəm. Mən dərsə gəldiyimə görə çox sevinirəm. Bir gün niyə ağlamışdın? Anamı istəmişdim. Anan istəmişdi. Sevinirsən ilk dərs günün olduğuna görə? Hə. 53 nömrəli məktəbin də şagirdləri ilk dərs gününün həyəcanını yaşayır. Qədəmləriniz uğurlu olsun. Ey böyüksən, mənimsən, yurdum və məskənimsən, anam doğma vətənimsən, ailəmi köracanam, Azərbaycan, Azərbaycan. Hamım sən sevdirir, ana yurdu məllim, qəlbimizdə həmşə yanan nurdu məllim. Təkcə birincilər yeni tədris ili üçün həyəcanlı deyil, digər şagirdlərdə də eyni abhavanı hiss etmək mümkündür. Bu il 10-cu sinifə keçdim. Yeni dərs ili üçün həyəcanlıyam. Gələcək hədəflərim olaraq da xaricdə təhsil almaq istəyirəm və daha sonra təhsilimi bitirdikdən sonra öz ölkəmə qayıdıb ölkəmdə xeyirli bir vətəndaş olmaq istəyirəm. Və birinci siniflərə də onu tövsiyə eləyərdim ki, dərslərinə diqqətlə yanaşsınlar və müəllimlərinə də diqqətlə qulaq assınlar. Yeni tədris ilində birinci sinifə gedənlər arasında uşaqlar evinin sakinləri də var. Sosial Xidmətlər Agentliyinin bir saylı uşaq evi sosial xidmət müəssisəsinin sakinlərindən ibarət 7 uşaq bu gün birinci sinifə qədəm qoyub. Məktəb həyatı Kəmal, ağlımıza incid, gələcəyin amanı yaşamaq sevincidir. Kitablarla o bizə dil tapmağı öyrədir, düşüb zamanla izə düz tapmağı öyrədir. Birinci sinifə gedirəm, yaxşı oxuyacam. Kitab oxumaq, öyrənmək, yaz yazmaq, hərfləri öyrənmək. Necə hazırlaşmışsan? Dərs oxumaq, yazmaq. Ana vətən, nə sevimlisən, uca dalısan, göydən istəsən, varımı istəsənsən, qanımı istəsən. Ana vətən. Ahıl şəxslər üçün sosial xidmət müəssisəsində yaşayan ahıllar həm onları təbrik edib, həm də müşahidə edərək məktəbə aparıblar. Bu il ümumi təhsil müəssisələrində ilk dərs Yaşıl Dünya naminə həmrəliyi mövzusuna həsr olunub. İndi isə sizə sui-qəsdlə bağlı bir məlumat verəcəm, amma əminəm ki, ağlınızda artıq bir isim var. Belə ki, iyulda seçki qabağı kampaniya çərçivəsində çıxışı zamanı hücuma məruz qalaraq yaralanmış ABŞ-nin sabiq prezidenti hazırda prezidentliyə namizəd olan Donald Trump-a qarşı ikinci sui-qəsd cəhdinin törədildiyi ehtimal edilir. Ağ evin sabiq rəhbəri sağ salamatdır. Faktla bağlı saxlanılan var. Amerika Birləşmiş Ştatları Federal Təhqiqatlar Bürosu Florida ştatında golf klubda prezidentliyə namizəd Donald Trump-a qarşı ehtimal olunan sui-qəsd cəhdi ilə bağlı araşdırma aparır. Qurumun bütün resursları istintaqa cəlb olunub. Bu barədə büronun nümayəndəsi Jeffrey Veltri mətbuat konfransında açıqlama verib. Federal Təhqiqatlar Bürosu Floridanın West Palm Beach şəhərində Trump Beynəlxalq Golf Klubunda baş vermiş insidentin araşdırılmasında aparıcı Federal Hüquq Mühafizə Agentliyi rolunu üzərinə götürüb. Biz bir sıra resursları, o cümlədən istintaq qrupları, böhrən vəziyyətinin idarə olunması komandası və istehkamçıları cəlb etmişik. Hüquq mühafizə orqanlarının verdiyi məlumata görə faktla bağlı bir nəfər saxlanılıb. Jurnalistlərə açıqlamasında Palm Beach dairəsinin şerifi Rick Bradshaw bildirib ki, atəş açmaqda şübhəli bilinən şəxsin gizləndiyi yerdə avtomat, kamera və içərisində keramik plitələr olan iki çanta aşkarlanıb. Potensial şübhəli saxlanılıb. Biz bu istiqamətdə bir qədər işləməliyik. Onun həbsxanaya göndərilməsi və ona qarşı hansı ittihamların irəli sürüləcəyinə qərar verilən kimi biz bu məlumatları, eləcə də onun şəklini və bioqrafiyasını sizə təqdim edəcəyik. Bir sıra kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə saxlanılan şəxs 58 yaşlı Ryan Wesley Rauddur. Xatırladaq ki, sentyabrın 15-də sabiq prezident, hazırda Respublikaçılar Partiyasından prezidentliyə namizəd olan Donald Trump-ın golf oynadığı klubun yaxınlığında atışma baş verib.
Ərazidə şübhəli silahlı şəxs görən xüsusi xidmətin əməkdaşı ona atəş açıb. Şübhəli əvvəlcə qaçıb gizlənə bilsə də, sonradan saxlanılıb. İnsident zamanı xəsarət alan olmayıb. Trump artıq seçki qabağı kampaniyanın sponsorlarına məktub ünvanlayaraq sağ-salamat olduğunu və onun heç bir qüvvənin dayandıra bilməyəcəyini bəyan edib. Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti seçkilərdə Trumpun rəqibi olan Kamala Harris də sözü gedən insidentə münasibət bildirib. O, sosial şəbəkə hesabında Trumpa qarşı ehtimal olunan sui-qəsd cəhdi ilə bağlı narahatlığını ifadə edib və siyasi zorakılığı pislədiyini vurğulayıb. Fərdə Abbasova, ASTV Xəbər. Nigeriyada təbii fəlakət qaçış planlayan məhbusların işinə yarayıb. Ölkənin Maiduguri şəhərində həbsxanadan yüzlərlə məhbus qaçıb. Bu, ölkədə günlərdir davam edən daşqın nəticəsində həbsxananın divarları uçandan sonra mümkün olub. Qaçan 281 nəfər arasında terror qruplaşmasının üzvləri də olub. Son məlumatlara görə məhbuslardan bir neçəsi saxlanılıb. Hələlik bizdən bu qədər. Hörmətli tamaşaçılar, ASTV xəbər izləməyə davam edin. Sağ olun, salamat qalın.